Türkiyənin Xarici İşlər Naziri Hakan Fidan və ABŞ Dövlət Katibi Antony Blinken New York'da taxıl sazişi, İsveçin NATO'ya qəbulu və Qarabağda baş verən son hadisələri müzakirə ediblər. Muğan TV xəbər verir ki, bugün BMT Baş Assambleyasının 78-ci sesiyası çərçivəsində baş tutan görüş 45 dəqiqə davam edib. Görüşdə iki ölkə arasında münasibətlərin yüksəldilməsi üçün qarşıdakı dövrdə atılacaq konkret və konstruktiv addımlar ətrafında fikir mübadiləsi aparılıb.